Qəbələ şəhəri ərazisində isə Zarağan kənd sakini 66 yaşlı Rafiq Məmmədov idarə etdiyi Toyota Prado markalı avtomobili yolun kənarındakı ağaca vurub. Nəticədə sərnişini Qəbələ şəhər sakini 44 yaşlı Teymur Musayev hadisə yerində ölüb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə hadisə yerinə cəlb olunan Şimal-Qərb regional mərkəzinin müvafiq xilasetmə qüvvələri avtomobildə sıxışıb qalan Teymur Musayevin meydini nəqliyyat vasitəsindən çıxarıblar. Yaralanan sürücünün müalicəsi Qəbələ rayon müalicə diaqnostika mərkəzinin reanimasiya şöbəsində davam etdirilir. Qəzada həlak olan Teymur Musayev Qəbələ Futbol Akademiyasının məşqçisi olub, ailəlidir, iki övladı var.